Bilirsiniz ki son günlerde yine de Ermenistan'la Azerbaycan sınırlarında ateş sesleri işitilir. Düşman sınırlarımızı bozmaya cehd gösterir. Bir iki gündür. Ama hemşe düşmanın karşısına almaya hazır olan bölümlerimiz tarafından düşman geri oturur. Mövqelerimiz ateş atılır. Neyinki aidi atıcı silahlardan, eləcə də minamyotlardan, kumbaratanlardan və digər arteriya texnikalarından ateş açılır. Biz də cavabsız qoymamışıq erməni ateşlərini. Əgər biz son həftə ərzində 3 şəhid vermişiksə, düşmən daha artıqlaması ilə cavabını alıb. Həmişə olduğu kimi yenə də gizlədim. Yenə də məlumat vermirlər. Dünən 2 şəhidi son mənzilə yola saldı. O şəhidlərimizdən biri leytenant Zülfüqarlı Qalibin aprel ayında toyu olacaq. Onun atası da hərbiçi olubdur. Atası fəxrlə bildirdi ki, mənim oğlum mənim yolumu tutdu. Mən ömrümün çox hissəsini Sovet ordusunda xidmət elədim. Amma oğlum xoşbəxtdir ki, hərbi qulluğunu Azərbaycan ordusunda keçiribdir. Və bu oğullarımızdan biri də Qaraoğlan kəndinin Yevlax rayonunun payına düşür. Bu Yevlağın və sizin kəndin birinci şəhididir. Yevlax 150-dən çox şəhid verib. Və o şəhidlərin də ondan çoxunun hələ cəsədi gətirilib doğma kəndində, rayonunda dəfn olunmuyub. Mən bir daha Azərbaycan Respublikasının Müdafiə Naziri cənab Zakir Həsənovun adından o televiziya vasitəsilə də başsağlığını veribdir. Mətbuatda da başsağlığını eşitmişsiniz. Amma şəxsən məni də bir nümayəndə kimi göndərdi ki, hamımıza başsağlığımız çatdırır. Və bildirək ki, onun qanı yerdə qalmayıb, onun qisası bu günlər alınır və bundan sonra da alınacaqdır. Hər gün ateşkəs pozulur. Hər gün mövqələrimiz ateşə tutulur. Amma Azərbaycan əskəri öz səngərində, öz postunda möhkəmdir. Artıq əvvəlki ordu deyil. Heç ordumuzun əvvəlki şəraitində deyil. Bax, qardaşım, intiqam qardaş, 31 dekabrda Gəncədə görüşmüşəm. Açıq qapı gününə gələn valideynlərdən idi. Və orada çıxış elədilər. Hansı çıxış? Nazir deyir ki, nə problemimiz var? Bəlkə bizdən gizlədirlər. Bizə deyin. Hamın tələbi nədir? Düşməni geri oturdu. Torpaqları azad edin. Torpaqları azad edin. Amma itkidir. Nə qədər söz desəm də, təsəlli versəm də, çox azdır. Onun əvəzini heç də verməyəcəkdi. Ananın ruhu, o bax, şad olacaqdı ki, işğal altında olan torpaqlarımız işğaldan azad olunsun. Onun balasının da yarası ova sağılacaqdı. Bu bölgədən, bu rayondan neçələrin hələ cəsədi çıxarılmayıb. Murovun buzlarından qoparılmayıb. Murov kimi ucalmışam, düşmənimdən bac almışam. Dağlarda məskən salmışam. Ağlama anam, ağlama. Yaxınam Haqqa, Allaha. Göylərin oğluyam daha. Ümid bağla xoş sabaha. Ağlama anam, ağlama. Qərib quzu təkmələrəm. Leysan olub nur ələrəm. Gələrəm, yenə gələrəm. Ağlama anam, ağlama. Nəğmə ollam dodaqlarda, bülbül ollam budaqlarda, laylə ollam budaqlarda. Ağlama anam, ağlama. Şəlalələr laylan mənim, göy yaylaqlar yaylan mənim, çəpərlərdən boylan məni. Ağlama anam, ağlama. Yurdun yuvan olub talan, yerə göyə sığmın alam, qurbani də sənin balan, bay minlərlə əskər də sənin balan. Ağlama anam, ağlama. Ağlama sonam, ağlama.
Azərbaycan Respublikasının prezidenti, silahlı qüvvələrin Ali Baş Komandanı cənab İlham Əliyevin adından Müdafiə Nazirinin general polkovnik cənab Zakir Həsənovun əmri ilə sizin oğlunuz Azərbaycan Silahlı Qüvvələrinin böyük atıcısı əskəri Hacıyev Təfərəli İntiqam oğlu şəhidliyindən sonra layiq görüldüyü medalı ən çox əziyyət çəkən anadır. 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 Birinci vətən, ana vətən. İkinci vətən ailə. Üçüncü doğulduğu region. Dördüncü isə əbədi vətən son mənzildir. Və birinci vətən anaydısa, ana vətnidirsə, elə mən o ananın sinəsinə layiq olduğu medal. Şəhidlik zirvəsinə yüksəlmiş övladımız Qəfərəli son mənzilə yola saldı. Dünənə kimi o Təyşə Qarıqlan kəndinin övladı idisə, bugün artıq o bütün rayonların, respublikamızın, bütün Azərbaycanlıların övladıdır. Mən arzu edirəm ki, gələcəkdə bu Qarıqlandan helə git oğlanlar çıxsın, Qarabağ torpaqlarını qaytarmasında İgidlik göstərsin, onun qanı yerdə qalmasın. Bizim üçün bugün çox fəxarətli bir gündür ki, böyük şəhidimizin anı günündəyik, belə bir günündəyik ki, o şəhid olur. Deməli, şəhid varsa vətən qorunur, torpaq qorunur, şəhid varsa deməli vətən var, torpaq var. Qəfər Əli bax belə sevilərək ömrünü, dünyasını dəyişənlərdən oldu. Amma o şəhidsiz zirvəsinə ucaldı. Bu zirvəni heç kəs fəth eləyə bilməz. Belə oğullar fəth eləyə bilər ancaq. Biz inanırıq ki, bizim sonra gələn övladlarımız Qəfərəlinin intiqamını alacaqlar. Bizim o biri şəhidlərimiz kimi, necə Aruz yadımızdadır, sakit, təmkinli oğlan kimi. Necə Polat yadımızdadır, cəsarətli, igid, qəhrəman kimi. Necə Araz yadımızdadır, gülər üzlü, şən oğlan kimi. Bax, ana, sənin oğlun da. Qəfərəli də bizim ömrümüzdə həmişə yaddaşımızda silinməz iz kimi, xatirə kimi, əbədilik rəmzi kimi, şəhidlik zirvəsini fəth etmiş oğulumuz kimi qalacaqdır. Hələ Qaroğlan eli belə təntənəli mərasim, yas mərasimi görməmişdi. Bu izdiham hər adama qismət olmamışdı. Bax, sənin oğlun belə izdihamla yola salındı. Sonuncu məzara belə izdihamla yola salındı. Mən inanıram, inanıram o əbədi olaraq hamının qəlbində yaşayacaqdır. Sizə isə, ay anam, indi o oğlun sənin bizim övladımızdır. Bütün kəndin, elin, bütün respublikanın övladı oldun. Bütün analara belə oğullar arzulayıram. Səbr diliyirəm sizə, intiqama da, sənə də səbr diliyirəm. Arzu edirəm ki, sənin o digər oğlun, qardaşının intiqamını alsın. Sənə dayaq olsun, atasına dayaq olsun və qardaşını əvəz eləsin. Bu ən böyük fəxtdir. Bu kətdə 4 dənə şəhid olubdur, 2 gün olubdur. Amma bu gün o 4 şəhiddən birinci bu balanı edir, medal verir. Ən fərqdir. Cənab prezidentimiz sağ olsun, müdafiə nazirimiz sağ olsun. Ən böyük qiymət verir. Mən sizə yenə başsağlığı verəm, cənab başsağlığından. Allahın ruhunu şəhid edəsin. Qələbə şahidi qismət eləsin. Qələbə şahidi. O qələbənin iştirakçılar müjdə gətsinlər tezliklə. Tezliklə müjdə gətsinlər. O qələbə müjdəsində o vaxt Azərbaycan əskəri sizə gətirəcəkdi ki, xalqla ordu bundan sonra da daha möhkəm olsun. Daha bir olsun. Əgər bugün el onu böyük təntənə ilə əbədi mənzilə son mənzilə yola salır demirəm. Uğurluyursa, bu hər adama, hər ocağa, hər ailəyə qismət olunur. Bayraq həmişə yüksəkdə dayanar. Ən uca zirvədə dayanar.
Quran kimi ən müqəddəs, ən təmiz, ən pak yerdə saxlanmaq. Bir dəfə bayraq əyilir. O da şəhid cənazəsi önündə, şəhid tabutu önündə. Yəni, bu hər adama qismət olmur. Qəfər əmi, sən vətənimiz üçün ən yüksək zirvəni fəth etdin. Nəinki bitdin, yüksəkliyə qalxdın. Ruhun əbədi olsun, yaşasın. Qəlbimizdə silinməz biz iz bıraxdın. Çox sağ ol. Bütün şəhidlərə Allahdan rəhmət edirəm. Olan hər birinin valideynlərə başsağlıq edirəm. İkinci, hörmətli müdafiə nazirinizə, çox hörmətli prezidentinizə çox minnətdaram. Minnətdaram ki, mənim evladıma bu medalı təqdim etdilər. Allah onlardan çox razı olsun. Vətən sağ olsun. Evladı yetişdirək, vətən sağ olsun. Oğul, sağ ol ki, mən elçində üzümə elədim. Vətən sağ olsun.